Hüquq müdafiəçiləri Dövlət Təhlükəsizlik Xidmətinin istintaq təcridxanasında monitoring keçirib. Bu barədə işgəncələrə qarşı Azərbaycan Komitəsinin sədri Tural Hüseynov məlumat verib. O qeyd edib ki, komitənin hüquq şöbəsinin rəhbəri Rövşən Məmmədovla birlikdə Dövlət Təhlükəsizlik Xidmətinin istintaq təcridxanasında saxlanılan şəxslərlə görüşüb. Görüşdüyümüz şəxslərdən biri də həbsdə olan Şəmkirin keçmiş icra başçısı Alimpaşa Məmmədov idi. Alimpaşa Məmmədov saxlanma şəraitindən heç bir narazılıq ifadə etmədi. O namaza başlayıb, şeir yazır və asudə vaxtlarında iqtisadi layihələr üzərində işləyir.